Ukraynanın Donetsk vilayətinin Pokrovsk şəhərinə bir neçə gün əvvəl Rusiya ordusu tərəfindən atılan növbətə ağır raket zərbələrinin nəticəsində Azərbaycanlılarda xəsarət alıb. Onlar Ukrayna Milli Polisinin Pokrovsk şəhəri üzrə əməkdaşları baş çavuşlar Nurlan İntiqam oğlu Nuriyev və Rəsim Fikrat oğlu Nuriyevdir. Əslən Azərbaycanın Lənkəran şəhərindən olan hər iki Azərbaycanlı polis əm oğulludlar. Onlar xidmət zamanı Pokrovska endirilən raket zərbələri zamanı ağır yaralanıblar. Hər ikisinin vəziyyəti orta ağırda Bevəlayətlərdən birindəki xospitalda müalicə olunurlar.